Akşamımız xeyir, İqtisadiyyat xəbərlərini təqdim edirik. Studiyada mənəm Namiq Əliyev. Öncə bugünkü buraxılışımızın qısa xəbər başlıqlarına nəzər salırıq. Azərbaycanın özəl sektoru Qırğızıstana sərmayə qoymağa dəvət olunub. Hesablama Palatasının 2021-ci ildə fəaliyyəti haqqında hesabatı müzakirəyə çıxarılıb. Yerli məhsulların xarici bazarlara çıxışı genişləndirilir. Ölkəmiz alternativ ixrac bazarı kimi Avropa İttifaqı ilə əməkdaşlığa üstünlük verir. Bu arada Avropanın özündə avtomobil satışının həcmi 32 illik göstəriciyə qayıdıb. Satışların azalmasında Rusiya-Ukrayna müharibəsi səbəbindən yaranan logistik problem də istisna edilmiş. Diqqətiniz bizdə olsun. Bu və ya digər xəbərlər haqqında daha ətraflı az sonra. İndi səfərimiz iqtisadi xülasə ilə davam edəcək. Başladıq. 3 ay ərzində Azərbaycandakı külək elektrik stansiyalarında istehsal olunan elektrik enerjisinin həcmi açıqlanıb. Məlum olub ki, yanvar-mart aylarında ölkədəki külək elektrik enerjisi stansiyalarında 12,2 milyon kilovat saat elektrik enerjisi istehsal olunub. Ölkədə pomidorun bahalaşmasının səbəbləri açıqlanıb. Azərbaycan Meyvə Tərəvəz İstehsalçıları və İxracatçıları Assosiasiyası İctimai Birliyinin sədri Bəşir Quliyev bildirib ki, Azərbaycanın pomidor bazarında tələb təklifi üstələyir. Çünki bu məhsulun istehsalı üzrə hal-hazırda qıtlıq müşahidə olunur. Onun sözlərinə görə, pomidorun yetişməsi 7-8 həftəyə başa gəlir. 7-8 həftə bundan əvvəl havalar soyuq keçdiyindən pomidorun yetişmə prosesi zəif gedir. Bu səbəbdən pomidor istehsalında aprel ayında məhsuldarlıq az olub. Havalar isindikcə vəziyyət müsbətə doğru dəyişəcək. Bu il Azərbaycan-Rusiya ixracı 15%-ədək artırıb. Belə ki, ilin birinci rübündə Azərbaycanın Rusiya ilə apardığı ticarət mübadiləsinin həcmi 631 milyon 373 min ABŞ doları təşkil edib ki, bu da 2021-ci ilin analoji dövrü ilə müqayisədə 7,9% çoxdur. Lukoil Xəzərdə yeni yatağın ehtiyat həcmini açıqlayıb. Rusiyanın Lukoil şirkəti Xəzər dənizinin şelfində bu yaxınlarda aşkar edilmiş Titonskaya strukturunda sənaye, qaz və kondensat axınlarını əldə etdikdən sonra məlum olub ki, iki quyunun qazılmasının nəticələrinin ilkin qiymətləndirilməsinə əsasən yeni kəşf edilmiş yataqda çıxarıla bilən karbohidrogen ehtiyatlarının həcmi 140-150 milyon tona qədərdir. Azərbaycanda plastik tullantılarla mübarizə üçün platforma yaradılır. Bununla bağlı plastik tullantılara qarşı mübarizədə gənclərin rolunun artırılması adlı yeni layihəyə start verilib. Qeyd edək ki, layihənin məqsədi gənclər arasında ekoloji maarifləndirmə işini genişləndirmək, gəncləri ekologiya sahəsində məlumat daşıyıcısı kimi formalaşdırmaqla onları bilgə fəaliyyətə həvəsləndirməkdir. Qırğızıstan Respublikasının prezidenti Sadır Japarov Azərbaycana rəsmi səfəri çərçivəsində ölkəmizin işgüzar dairələrinin nümayəndələri ilə görüşüb. Qırğızıstanın investisiya mühitinə dair video çarx nümayişi olunduğu görüşdə Qırğız Respublikasının prezidenti Sadır Japarov Azərbaycanın etibarlı tərəfdaş olduğunu, Qırğızıstanın ölkəmizlə iqtisadi əməkdaşlığın genişlənməsində maraq göstərdiyini, birgə layihələrin həyata keçirilməsi imkanlarını qeyd edib. Prezident Sadır Japarov Azərbaycan və Qırğızıstanın biznes dairələrini fəal əməkdaşlığa dəvət edib. Azərbaycan İqtisadiyyat Naziri Mikayıl Cabbarov bu tədbirin iki dost ölkənin iqtisadi əlaqələrinin, iqtisadi ticarət tərəfdaşlığının və işgüzar dairələr arasında əməkdaşlığın genişləndirilməsində səmərəli olacağını bildirib. Deyib ki, coğrafi məsafəyə baxmayaraq, ümumi ənənələri, mədəniyyəti və dəyərləri olan ölkələrimiz arasında qarşılıqlı etimada və dostluğa əsaslanan yüksək səviyyəli ikitərəfli münasibətlər inkişaf edir. Qeyd edib ki, ticarət əlaqələri Azərbaycan-Qırğızıstan əməkdaşlığının əsas istiqamətlərindəndir. Tədbir çərçivəsində Qırğız Respublikasının prezidenti yanında Milli İnvestisiya Agentliyi və Azərbaycan Respublikasının İxracın və İnvestisiyaların Təşviqi Agentliyi Azprom arasında əməkdaşlıq memorandumu imzalanıb, sənəd biznes tərəfdaşlığının genişləndirilməsi və qarşılıqlı investisiyaların təşviqi məsələsini əhatə edir.
Qırğızistan Azərbaycanla müxtəlif sahələrdə əməkdaşlığa hər zaman maraqlıdır. Azərbaycan və Qırğızistanın biznes dairələrini fəal əməkdaşlığa dəvət edirəm. Birgə layihələrin həyata keçirilməsi imkanları müzakirə edilməlidir. Ticaret, eləcə də investisiya sahəsində tərəfdaşlığın genişləndirilməsi üçün imkanlar daha böyüdür və bu istiqamətdə qarşılıqlı səylərin gücləndirilməsi əhəmiyyət kəsb edir. Azərbaycanda müxtəlif sahələrdə 60-a yaxın Qırğızistan şirkəti fəaliyyət göstərir. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin bugün keçirilən iclasında Hesablama Palatasının 2021-ci ildə fəaliyyəti haqqında hesabatı müzakirəyə çıxarılıb. Açıqlanıb ki, ötən il Hesablama Palatası tərəfindən nəzarət tədbirlərinin nəticəsi olaraq 34,2 milyon manat dövlət vəsaitinin bərpası təmin edilib. Hesablama Palatası 2021-ci ilin xərcləmələrinə dair hesabatını təqdim edib. Milli Məclisdə keçirilən müzakirələrdə Hesablama Palatasının sədri Vüqar Gülməmmədov bildirdi ki, ötən il Palata tərəfindən 46 kənar dövlət maliyyə nəzarəti həyata keçirilib ki, onlardan 42-si audit, 2-si analitik fəaliyyət, daha 2-si isə monitoring formasında olub. Həyata keçirilən audit ümumilikdə 500-dən çox obyekt əhatə edib. Nəticə olaraq 35,7 milyon manat vəsaitin dövlət büdcəsinə bərpası haqqında qərar çıxarılıb ki, həmin vəsaitin də artıq 34,2 milyon manatı büdcəyə ödənilib. Eləcə də əvvəlki illərdən qalmış 1,2 milyon manat vəsaitində büdcəyə ödənişi təmin edilib. Hazırda qalan vəsaitlərində büdcəyə ödənilməsi istiqamətində işlər davam etdirilir. Lakin bərpası mümkün olmayan vəsaitlər də var. Onların bizdə siyahısı var. Bu ən çox əmək haqqı xərclərinə aiddir, regionlara aiddir, səhiyyə aiddir. Bunların heç də hamısı birbaşa bərpa etməkdə çətinlik çəkir. Ayrı-ayrı şəxsləri, vətəndaşları, işçiləri tutduqları üçün, əhatə etdiyi üçün bu məsələdə müəyyən çətinliklərimiz var. Hesablama Palatası bəzi pozuntularla bağlı hüquq mühafizə orqanlarına müraciət ünvanlayıb. Palata qanun pozuntuları ilə bağlı tövsiyələrini isə Milli Məclisə və Nazirlər Kabinetinə təqdim edib. Ümumilikdə isə aparılan auditlərlə bağlı Palata 2021-25-ci illəri əhatə edən strateji plan hazırlayıb və aparılan yoxlamalar da həmin çərçivədə icra olunub. Bu zaman uyğunluq və səmərəlilik auditi üstünlük təşkil edib. Daha çox pozuntular isə dövlət satın almaları ilə bağlı qeydə alınıb. Müzakirələr zamanı iş yerlərində sistemdə qeydiyyatdan keçmədən əmək müqavilələrinin bağlanması ilə əlaqədar pozuntuların aşkarlanması haqqında da məlumat verildi. Qeydə alınan pozuntulardan biri də bəzi obyektlərdə daxili nəzarətin təşkili üzrə hüquqi aktların olmaması ilə bağlıdır. Yaxın vaxtlarda isə kənd təsərrüfatına ayrılan subsidiyaların auditinin aparılması nəzərdə tutulur. Hazırda isə kino çəkilişinə ayrılan vəsaitlərlə bağlı auditlər yekunlaşmaq üzrədir. Milli Məclisdə təmsil olunan siyasi partiya təmsilçiləri və vətəndaş cəmiyyətinin nümayəndələrinin də iştirak etdiyi müzakirələrdə diqqətə çatdırıldı ki, Hesablama Palatasının monitoring fəaliyyətinin daha da genişləndirilməsinə ehtiyac var. Bunun üçün isə iş yerlərində mühasiblərin müstəqillik səviyyəsi artırılmalıdır. Çünki mühasiblər bir çox hallarda rəhbərdən çox asılıdır və bəzən təzyiqə məruz qalırlar. Ancaq buna baxmayaraq mühasiblər qanun pozuntusuna yol verməməlidirlər. Biz hesab edirik ki, preauditin əhatə dairəsi genişlənməlidir. Elektron audit daha çox genişlənməlidir. Biz riskləri post deyil, proaktiv formada müəyyən etməyi öyrənməliyik. Çünki bir çox hallarda məsələlər var ki, biz artıq müəyyən edirik, amma artıq bu iş işdən keçmiş belə deyim də. Yəni, adamı həbs edə bilərsən, adam müəyyən dərəcədə vəsait müəyyən qaytarda bilərsən, fikir vericisə vəsaitin bir hissəsini qaytarmaq bərpa oluna bilməyən vəsaitlərdir. Ona görə biz daha çox səhvlərin olunmaz səbəblərini aldan qaldırmasına bağlı daha çox fəaliyyəti genişləndirməliyik. Bunlardan da biri monitoring fəaliyyəti ilə bağlıdır. Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişili onu da əlavə etdi ki, Milli Məclis gələn ay dövlət büdcəsinin icrasına baxacaq. Komitə iclasında müzakirəyə çıxarılan hesabat Milli Məclisin plenar iclasına tövsiyə edildi. Əli Rızayev, Məmməd Bağır Kərimov, Könül Məmmədova, İqtisadiyyat xəbərləri. Davam edirik. Azərbaycan Respublikası Mərkəzi Bankının Naxçıvan Muxtar Respublikası İdarəsi və Naxçıvan Muxtar Respublikası Həmkarlar İttifaqı Şurasının birgə təşkilatçılığı ilə Bank Təlim Məktəbi layihəsi çərçivəsində tədbir keçirilib. 16-17 aprel tarixlərində başlayan təlim Muxtar Respublikada fəaliyyət göstərən banklardan ümumilikdə 40 nəfər fəal gənci əhatə edib. Mərkəzi Bankın Naxçıvan İdarəsinin sədri Elçin Əliyev layihənin əhəmiyyətindən danışaraq bildirib ki, keçirilən təlimlər Muxtar Respublikada bank sektorunun inkişafı baxımından
baxımından həll edici rol oynayır. Tədbirdə belə təlimlərin keçirilməsi yüksək qiymətləndirilib. Bildirilib ki, təlim iştirakçılarına bank maliyyə sektorunun yeni trendləri, rəqəmsallaşma, bank məhsullarının onlayn satışı barədə geniş məlumat verilib. Qeyd edilib ki, Mərkəzi Bankın Naxçıvan İdarəsi bank əməkdaşlarının bilik və bacarıqlarının artırılması üçün silsilə tədbirlərini davam etdirəcək. İqtisadiyyat xəbərləri efirdədir. Azərbaycan istehsal olunan yun və balın Avropa İttifaqına ixracı üçün icazələrin alınması istiqamətində hazırda iş aparır. Bu həm də o deməkdir ki, Azərbaycan Rusiya və Türkiyə bazarları ilə yanaşı alternativ bazarlara da çıxış imkanlarını genişləndirməyi hədəfləyib. Bəs ittifaqa çıxarılan məhsullara qoyulan tələblər hansılardır və ölkədə bu istiqamətdə nə kimi işlər görülür? Bax, bu sualların cavabı sıradakı sujetdə. Azərbaycan alternativ ixrac bazarları kimi Avropa İttifaqı ilə əməkdaşlığa üstünlük verir. Hazırda yun və balın ixracı üçün müəssisələrin qiymətləndirilməsi üzərində iş aparılır. Müəssisələrin qiymətləndirilməsi aparıldıqdan sonra Avropa İttifaqının tələblərinə uyğun olduğu halda bu iki məhsul üzrə Avropa İttifaqına müraciət ediləcək. Hər iki məhsula görə biotəhlükəsizlik tələbləri qoyulmaqla yanaşı, ölkənin və ya müəssisənin yerləşdiyi regionda epidemioloji stabilliyi də müvafiq qaydalara uyğun olmalıdır. Müraciət etmiş müəssisələr Avropa İttifaqının tələblərinə uyğun gəldiyi halda onlar barədə birliyə məlumatları təqdim ediləcək. Müraciət etmək üçün qoyulan tələblərin sırasında ilk olan Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin reyestrində qeydiyyatdan keçməkdir. Müəssisə reyestrə daxil olduqdan sonra bu artıq bir təsdiq kodu əldə edir və bu koddan istifadə etməklə dövrü olaraq məhsul partiyaları ixrac olunur. Hər bir ixrac olunan məhsul partiyası da təbii ki, Avropa Birliyi ilə ittifaqına razılaşdırılmış sertifikatla müşahidə olunmalıdır. Onu qeyd eləmək lazımdır ki, hazırda hansı sahibkarlar, hansı iş adamları Avropa Birliyi ölkələrinə məhsul ixrac etmək istəsələr, agentliyə və yaxud da regional bölmələrdə müraciət edə bilərlər ki, bu cür qiymətləndirmə həyata keçirilsin və bundan sonra müraciətlər hazırlansın. Yun ixracında daha çox heyvan sağlamlığı ilə bağlı tələblər qoyulur. Səbəb, dabaq, qara yara kimi xəstəliklərin yunla daşına ötürülə bilməsidir. Bala gəlincə yerli istehsal Avropada xüsusi keyfiyyətə malik məhsul kimi qəbul edilir. Bal Avropa İttifaqı bazarlarında baha olsa da bu məhsulların öz alıcıları var və birliyin tələbini yerinə yetirib məhsulun ixracına nail olmaq böyük yenilikdir. Bu məhsullara Avropa İttifaqı ölkələrinin icazələrinin alınmasının bu il ərzində mümkün olması gözlənilir. Amma yeniliklər bununla da bitmir. Belə ki, Azərbaycanın digər heyvandarlıq məhsullarının da qərb ölkələrinə ixracı üçün addımlar atılır. Məsələn, Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının təşəbbüslərinə uyğun olaraq, ölkənin ümumiyyətlə xəstəliklərdən azad olunması, seçilmiş xəstəliklərdən azad olunması istiqamətində işlər aparılır. Bu işlərdən biri də ölkədə xırdabuynuzlu heyvanların taun xəstəliyindən azad olunması ilə bağlıdır. Bizim gördüyümüz işlər BMT-nin Ərzaq və Kənd Təsərrüfat Təşkilatının, yəni FAO-nun və Ümumdünya Heyvan Sağlamlığı Təşkilatının ekspertləri tərəfindən bəyənilib. Bu qərara gəlinib ki, artıq ölkəmiz sağlamlıq statusu alması üçün Ümumdünya Heyvan Sağlamlığı Təşkilatına müvafiq prosedur qaydalarına uyğun müraciət edə bilər. Bunun üçün də biz Naxçıvan Muxtar Respublikasına daxil olmaqla ölkə ərazisində mərhələli şəkildə seroloji monitorinqlər aparılmışıq. Azərbaycan artıq Avropa ölkələrinə ilbiz və qurbağa yağları, dəri ixracına icazə alıb. Qeyd edək ki, 2022-ci ilin yanvar-fevral ayları ərzində Azərbaycanın ixracı qeyri-neft sektoru üzrə 461,8 milyon ABŞ dolları təşkil edib. Bu, 2021-ci illə müqayisədə 130,6 milyon ABŞ dolları və ya 39,4% artıb. Qeyri-neft ixracında böyük paya sahib olan aqrar məhsullar, meşə fındığı 28,6 milyon ABŞ dolları, xurma 27,2 milyon ABŞ dolları, pomidor 24,5 milyon ABŞ dolları olub. 2021-ci ildə Azərbaycanla Avropa İttifaqı arasında ticarət dövriyyəsi 15 milyard 201 milyon 91 min ABŞ dolları, ixrac 13 milyard 64 milyon 422 min ABŞ dolları, idxal isə 2 milyard 136 milyon 669 min ABŞ dolları təşkil edib. Avropa İttifaqı ölkələrinə əsasən xam neft, neft kimya məhsulları və qaz ixrac edilir. Qeyri neft məhsullarının həcmi isə çox azdır. Rövşən Əliyev, İqtisadiyyat Xəbərləri.
Avropada yeni avtomobil satışı azalıb. Mart ayında köhnə qitədə satışın satılan təzə avtomobil sayı 1990-cı ildəki göstəriciyə bərabər olub. Bəs bunun səbəbləri nədir? Avropada mart ayında 844.187 yeni avtomobil satılıb ki, bu da ötən ilin müvafiq dövrü ilə müqayisədə 20,5% azdır. Bu statistika Avropa Avtomobil İstehsalçıları Assosiasiyasının sonuncu hesabatından götürülüb. Qurum bildirir ki, martda satılan avtomobil sayı 2019-cu ilin müvafiq dövrü ilə müqayisədə 3 dəfə azdır. Bu, həm də 1990-cı ildən sonra qeydə alınmış ən aşağı göstəricidir. Assosiasiya azalmanın səbəblərini də izah edib. 2020-21-ci illərdə azalmaya səbəb koronavirus pandemiyası və yarım keçirici qıtlıq idisə, indi bura Ukrayna münaqişəsi də əlavə olunub. Ukraynada kabel istehsal edən zavodlar fəaliyyətini dayandırıb. Rusiyadan isə platin və palladiumun idxalı qadağandır. Bu metallar olmadan ekoloji təmiz avtomobillərin istehsalı mümkün deyil. Bu səbəbdən Alman konstruktorlar istehsalı azaltmağı planlaşdırırlar. Rusiya-Ukrayna müharibəsi nəticəsində logistika problemləri artıb. Bunun da avtomobil istehsalına mənfi təsir hiss olunur. Rusiyaya qarşı sanksiyaların genişlənməsi və Çində sıfır Covid siyasəti nəticəsində istehsalın azalması planlarınıza dəyişiklik etməyi zərurətə çevirir. Satışların azalması ölkələr üzrə kəskin şəkildə fərqlənir. Gerilləmə Polşada 17,4, Almaniyada 17,5, Belçikada 17,7, Fransada 19,5, İtaliyada 29,7, İspaniyada 30,2, İsveçdə isə 39,5% olub. Avropa İttifaqına qonşu olan Britaniyada isə azalma 14,3%-dir. Markalar üzrə gerilləməyə gəlincə, qitənin ən böyük avtomobil istehsalçıları olan Volkswagen'in satışları 24,3% azalıb. Maraqlıdır ki, ucuz modellərin satışı azalsa da, qrupun istehsalı olan lüks avtomobillərdə satış tempi yüksəkdir. Söhbət Porsche, Bentley, Lamborghini və Bugatti-dən gedir. Regionun ikinci avtomobil istehsalçısı olan Stellantis qrupunun satışları 33, bazar payı 20% azalıb. Renault qrupunun satışları isə 14,5% geriləyib. Ümumilikdə il başlayandan qitədə 2.240.000 təzə avtomobil satılıb ki, bu da ötən ilin müvafiq dövründəkindən 12,3% azdır. Vüqar Ələsgərov, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri. Belə əziz tamaşaçılar, İqtisadiyyat xəbərlərindən bugünlük bu qədər. Azərbaycan televiziyasının efiri isə həmkarım Mümtaz Xəlizadənin təqdimatında. ATV xəbərin əsas buraxılışı ilə davam edəcək. İzləməyi unutmayın. Təşəkkürlər.